Başprokurorluğun önündə etiraz edən İradə Zeynalova orqanlarının bir neçəsinin olmamasını və bu daxili xəstəliklərə görə dərman atdığını, eləcə də dərmanları almağa aldığı 180 manat müavinətin çatmadığını bildirir. Vətəndaş qeyd edir ki, icra hakimiyyətinə məsələ ilə bağlı müraciət etsə də, onun bu müraciətinə baxan yoxdur. Ətraflı video müraciətdə. Zeynalova İradə İlman qızı. Yarısı orqanlarım yoxdur, əməliyyat olmuşam, qalmağa yerim yoxdur, çöldə qalmışam. Əməliyyatdan çıxdım, icra həkiməti burada yazmışdı ki, nə kömək eləyəcək, yeməklə, hər şeylə. Nə yemək verdilər, nə bir şey, qalmağa yerim də yoxdur. Anam yoxdur, adam yoxdur. Yerə harada qalmışsın? Orada, burada, çöldə, uşu qəbul eləmirlər, deyirlər, çox dərmanı çıxsam. Azərbaycan vətəndaşısın? Bəli. Deyib, çox dərman içirsən, ölərsən, eləyərsən, biz polislərdən ondan bundan qutarmarım. Siz orqanlarınızda yox, niyə çıxardın? Əmək olmalıydım, çünki məndə əməliyyat birinci zədəli olub. İkinci tam çıxardıblar, qadınlığı tam, qara ciğərim xəstə, öt xəstə, bütün orqanlar da tiroiddan çıxır. Asmam, bronxlarım da var. Poliklinikadan da dərman ala bilmirəm. Elə bil, onlar öz pulumla mənə dərman verirlər. Mən nə istəyirəm? Dərman istəyirəm. Hökumət pulsuz verir. Asma, yata bilmirəm. Çox pis hiss eləyirəm özümə. Hal-hazırda indi harada qalırsın? Çöldə, orada, burada. Skamikada yatıram mən. Harada yatmadım. Qabul eləyən yoxdur. Haradansa gəlir yeriniz var. Pensiya 180 manat. Mən 180 manat, 250 manat dərmana pul verirəm. Mən 180 manatla neyləyərəm? Hara gedirsə, hamı bir-birinin üstünə atır. Ged ora, ged bura, ged bura. Nə qədər? Adam bezir, bir gün özümü öldürəcəyəm mən. Siz haralara müraciət eləmişsiniz? Hər yerə. İcra həkimətə getdim. Qalma, getmədiyim yerlərim yoxdur. Hər yerə. Gəliblər oradan sizə. Məktub, boş-boş məktub göndərirlər. Ged sosiala, ged ora. Sonra axırda dedilər, ged zabraqda, sığınacaqda qal. Mən nəyəm ki, yaşlı adamam, mən də cavanam. Özümə görə bir adamam. O da Bremen'də 6 ay məni saxlayalım. 6 aydan sonra mən çöldə yenə qalıram. Mən harı gedim. Cəmat qorxur, deyil, çox dərman içirsiniz. Qəbul eləmirlər heç kəs. Heç olmasa ev kiranı versinlər hökumət bizə. Dərman pulu versinlər, işə bizə düzəltsinlər. Bax, mən nə qədər içirəm. Bir haqqından. Bax, o dərman yazır. Bu hələ bir həkim. On kimi beş həkimə gedirəm mən. Hər kəs dərman yazır. Mən yeyinim, dərmansız da yaşaya bilmirəm. Dərmansız depresiya olurum, özümü öldürmək istəyirəm. Çubuqacaqda bilmirəm mən, yaşaya bilmirəm. Sizə psixoloji da problem var. Psixoloji yoxdur, bu hökumətlə mən bir oldum. Bu hökumət məni bugünə salır. Bir vaxta sizə kimə müraciət eləmək istəyirsiniz? Kim baxır, hamıdan xahiş edirəm, kömək edir. Heç olmasa bir otaq ev olsun, bir yataqxanada, bir otaqlı balaca kravat olsun. Heç olmasa onunla, bir də iş. İşə götürmürlər məni. Deyirlər, də dərmanı çıxsan, işə də götürmürlər, ev də vermirlər. Bəs mən necə yaşayayım? Müraciət edirəm təzdən hökumətə, hamıya. Ki mən istəyirəm bir kravatlıq yer, yataqxanada, mən heç nə istəmirəm. Ki gedim dərman içə bilim, ağrıyanda uzana bilim mən. Baş prokurorluğun kütləvi informasiya vasitələri ilə əlaqədar şöbəsindən kanalımıza bildirdilər ki, vətəndaş İradə Zeynalovanın qaldırdığı problem onların yox birbaşa əhalinin Sosial Müdafiə Nazirliyinin müvafiq qurumlarının baxacağı məsələ olduğundan vətəndaş İradə Zeynalova həmin qurumlara müraciət etməlidir.